13 gündür bu kende içmeli su verilmiyor. O icra başçılarından istifade edirlər, verirlər pamuk sahələrini. Nə deyirlər? Deyirlər icra başçı tapşırıb. Tapşırıb, deyirlər icra başçı tapşırıb su əraziyyə çöllərə, pamuğa. Və biz insan dövürük, bizə də 2 gün 3 gün su verirlər. Sabirabad rayon Hacıbəbir kəndinin bir qrup sakinləri etiraz ediblər. Sakinlər su idarəsindən şikayətlənir və bildirirlər ki, artıq 13 gündür ki, içməli su üzünə həm özləri, həm də ki, heyvanları həsrət qalıb. Etirazçılar su kanalının antisanitar vəziyyətdə olduğunu, kanalın vaxtı-vaxtında təmizlənmədiyini, gələn suyun da icra başçısının göstərişi ilə pambıq sahələrinə verildiyini və artizan xətlərindən də suların gəlmədiyini bildirirlər. Problemlə bağlı da sözlərini deməyə getdikdə isə bərbad vəziyyətdə olan bir bina ilə rastlaşdıqlarını və binada isə sözlərini deməyə heç kəsin olmadığını qeyd edir. Etirazçılar aidiyyəti qurumlara müraciət edərək onların su ilə təmin edilməsini xahiş edirlər. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video materialda. Bax, biz Sabirabad rayonu Hacıbəbir kəndində yaşayırıq. 13 gündür bizim bu kəndində içməli su verilmir. 13 gün. Həmdət, böyük, mal, heyvan, yəmir su, biz də insan tutacaq. Neçə gündür? Həmişə belə olur, yoxsa... 13 gündür babuş vəziyyət. İçib alıb, iki onu. Mən kəndə dedim, 30 günü, iyulun 30-unda, bura bir dəfə körpünü keçib, ha. Su keçib, iki saat, beş zaman. Ondan sonra dayanım. Onunla vurulub, yoxdur. Yer altından gələn o quyulardan da su kəsilir. Çünki kanallarda su yoxdur. Bu yer altı quyulardan da su istifadə edilir. Onlardan da su kəsilir. Yücəmat su yoxdur. Nə özümüz içməyə, nə heyvanımız içməyə, nə içmin, nə pirimin, nə özümüz. Yoxdur su. Sabir kanalının Nizami kənd kəsir, Nəsimi kənd kəsir qabağını. Burada da Hacıbəbirdə də su motoru. Vurur o neçə yüzüydü bilmirik. O deyil. Sunuzu bağlan bunlar. Beşəliyə. Beşəliyə su vururlar. Sən danışıb yanır heyvan, qara, insan, bir dənə insanın o sudan qidalandı. Bu deyil, onu da vermirlər. Kimdir su verməyən? Su vermiş su idarəsi. Sonra? Abi sudalar da su idarəsi. Ondan sonra suçular, hər öz bir motor atıb ora, su verirlər. Yenə şey olmaz, qurulur suda. Hamdol Allaha qurulur. Niyə bu da suç dəyək ama? Gəl gördünüz. Daha gündüz, zaten bak bunu. Daha neden millet bu suyla içir? Bunlar ne gidi alamazlar? Yerdeki hastalığı yayılır. Bilmez. Bak, o hastalığın kan demeyen yayılan bak bunda. Bu öyle özü hastalık gider. Neçə gündür belədir? Neçə gün çoxdur. Neçə gün? Axırıncı ben deyim de. Aynı üstünde keçenin üstünde. İki saat su gelip bura. Bəs tamam. O motorlara qoşulur. O motor ancaq vurur ha. İkisi 5 dəfə vurur, bir də bəri üzür. Bizim 30 kilometr boyda su vurulur. Nizami kənddə su parkdır, bura su gəlmir. Belə şey ola. Şəhri arayı. Niyə vermirlər? Hara verirlər? Balayın orada suyu vermirlər. Bak nə qazırlar, nə kanallar. 5 gündür biz deyirik ki, bizə traktor yolluyor. Sağ da, sağ çubuq göz qabağındadır. Bak 23 suluq, qurbağalar, bağalar, qurbağalar. Elə xəstəlik bunlar. Onu heyvan içmir. Allah'a bak. Anam qozalı, bir körpəmiz var, xəstəmiz var. Bu model tipli aparatlar. Şəhərimiz var, balaşərimiz var. Baxın görün, nə gün də sulardan istifadə edirik. Görürsünüz ki, bax, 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 bax. Sudur, bir ay olmayıb. 23 sudur, onu kim içə? Mənim özü xəstəlikdir, bax, bu özü xəstəlikdir, bala. Bax, qızdırmanı elə yaradan, bax, bu sudur, bax, bu da. Valla, pandemiyə bax, belə qurma. Bunu aparatlara verilən su budur da, hə? Aparatlara verilən su budur, bax. Bu neçə gündür, həmişə belə olur, yoxsa... 13 gündür, babuş vəziyyət. İçib alıb. Gələn su da soğurur belə, zibirir daş kanalına, beton kanaldır, nə dora, oradan da küdürün düzünə, kimsə pambıra kirlə, nə əkir, nə qarılıyor. Baxın, zibir, bunlar xalqa belə xidmət edir. Sonra da deyirlər ki, biz xalqa xidmət edir. Vətəndaşlar şikayət edir, xaş edir, müraciət edir. Kimdir baxam, gələn su halalıda, bax, buradan soğururlar, camaq susuz qalıb, aparatlara belə su gəlmir. Çox təəssüf ki,
Kaynar su yok diye anda bunlar götürmeyi vururlar. Vatandaşları sürdürürler. Devam oldu ki kimse çürüğün yüzünde pamuk eti, ne bileyim, barımdan eti. Bəli, bak daha. Bir gram içine su, mən içine su. Bakın o suyun rengine bakın. Sabınlı soğuk şey. O da yoktu. Bunun özüne su lazımdı. Bu özü nə su verəcək xalqa, cəmaata, bunlar nə xidmət edəcək. Baxın, baxın bu. Bunu kişilər cəmaat dərdini desin. Gəlmişəm dərdimi deməyə. Bax, burada mən nə edeyim dərdimi? Şu ağaclara, cəngəliyə. Bax, buna baxanda bilinir ki, bunlar, yəni bunu idarə işçisi deyim, kim deyim, necə istifadə edir, xalqa necə xidmət. Bizim suyu da işitiriblər ki, bir neçə il bundan əvvəl vətəndaşlar gəlib burada dərdini desin, baxın. Burada nəyi dərdimiz deyəcək bilmirəm. Neçə gündür moda tipli aparatlara su vermirlər ki, vətəndaşlar, baxın, su su həsrət qalıb, gəl burada dərdi ödəyir. Buna nəyinə dərdimiz deyə mən bilmirəm. Bu özü cəngərliyi xatırladır. Baxın, baxın, sən alın. Tikan basıb, kol basıb, baxın.